Salam hörmətli YouTube kanal izləyicilərimiz. Masazır qəsəbəsində sizə belə 2 mərtəbəli 5 otaqdan ibarət 4 sotun içərisində inşa edilmiş çox gözəl, möhtəşəm bir həyət evi təqdim edirəm. Hal-hazırda evimizin xarici görünüşünü təqdim edirəm sizlərə. Evimizin baxın belə gözəl bir xarici görünüşü var. Çox bağlı, bağçalı, güllü, çiçəkli əsl həyət evi təqdim edirəm sizlərə. Mərtəbələr arası monolit betondan ibarətdir. Bir növrə karkaz betondan ibarətdir. Evin də torpağında kupçası var. Evin yan tərəfinə gördüyünüz kimi hərəkət eləmək mümkündür. Evin bu tərəfində, bu yanında çox rahatlıqla 2 metrdən artıq yeri var. Həyətə daxil olduğumuzda sağ tərəfdə belə müxtəlif növ dekorativ güllər və ağaclar əkilibdir. Həyətin bu hissəsində 2 mərtəbədən ibarət, gördüyünüz kimi 6 qaraj tipli, üstü isə besedkadan ibarət belə bir yer inşa edilibdir. Bunların hamısını ətraflı şəkildə sizlərə təqdim edəcəm. Evimizin fasadı babantik daşlarla üzlənilibdir. Tam əşyalı vəziyyətdə satılır. Evdən bir dənə də olsun əşya götürülməyəcək. Kürsüyə qədər ağlaydaşla üzlənilibdir. Qazı suyu işığı daimidir. Kanalizasiyası mərkəzi kanalizasiya xəttidir. Sənədi paket sənəddir. 4 sotdan inşa edilibdir. Evin qaraj hissəsinə əlavə bu hissəsinə tam sərbəst şəkildə 3 maşın daxil ola bilər. Bir də hörmətli izləyicilərimiz, evimizin bax bu yan tərəfində gördüyünüz kimi belə geniş bir torpaq sahəsi var ki, burada da yəni bağça salmaq mümkündür. Baxın hörmətli izləyicilərimiz, belə gözəl bir həyət evi təqdim edirəm sizlərə. Evimiz quruq olaraq qabançıq daşla üzlənilibdir. İndi keçək evin qarajı ilə besedkasını təqdim edim sizlərə. Hörmətli izləyicilərimiz, burada 2 ədəd, baxın, belə qarajı var evimizin. Gördüyünüz kimi, besedka ilə qarajın arası betondan ibarətdir. İndi isə qalxaq, evin besedkasını təqdim edim sizlərə. Evin besedkasının döşəməsi istipoldan ibarətdir. Burada belə manqalınısı var, tam işlək vəziyyətdədir. Materialları Türkiyədən sifariş olunubdur. Hörmətli izləyicilərimiz, hal-hazırda evin besedka olan hissəsindəyik. Baxın, belə gözəl bir besedkası var. Bir daha qeyd edim ki, evdə gördüyünüz əşyaların hamısı evdə qalacaq. Besedkanın döşəməsi istipoldan ibarətdir. Burada cam balkon sifariş verilibdir. Ev sahibi buranın yəni cam balkon materialının pulunu ödəyibdir. Sadəcə quraşdırılması qalıb. Yəni onu da ev sahibi öz üzərinə götürür. İndi isə keçək evi içərisi ilə sizləri yaxından tanış edim. Baxın belə gözəl bir xarici görünüşə malikdir evimiz. Hörmətli izləyicilərimiz, dərvazanın, həyətin giriş qapısının üzərinin ağlayında sifarişi verilibdir. Yəni qısa müddətdə orada ağlaydaşla üzlənilib alıcıya tam hazır vəziyyətdə təhvil veriləcək. Bir daha evimizin xarici görünüşünü təqdim edirəm sizlərə. İndi isə keçək evin içərisini təqdim edim sizlərə. Hörmətli izləyicilərimiz, hal-hazırda evin birinci mərtəbəsi dəhlizinə daxil olduq. Baxın, belə gözəl, ağ rənglə təmir olunmuş döşəmə ümumilikdə qonaq otağından başqa evin birinci mərtəbəsi ümumilikdə istifoldan ibarət olan evimizin birinci mərtəbəsini təqdim edirəm sizlərə. Bura evimizin giriş dəhlizidir. Burada birinci mərtəbənin sanuzeli yerləşir. Gördüyünüz kimi bütün aksesuarlar quraşdırılıb. Bu
burada ise evin texniki otağı yerleşir. İndi seçəcək evin qonaq otağını təqdim edim sizlərə. Çox gözəl, geniş qonaq otağına malikdir evimiz. Baxın, hörmətli izləyicilərimiz. Tavanı xüsusi dizaynla işlənmiş, xüsusi işıqlardan istifadə olunmuş. Belə gözəl, geniş, 35 kvadrat metrə malik olan, baxın, belə gözəl bir qonaq otağı var bu gözəl evimizin. Qonaq otağının bu hissəsində isə evin yataq otağı yerləşir. Evimiz ümumilikdə 5 otaqdan ibarətdir. İndi seçəcək bu gözəl evimizin çox gözəl bir mətbəxi var. Həmin mətbəxlə sizləri yaxından tanış edim. Hörmətli izləyicilərimiz, baxın, çox gözəl bir mətbəxə malik olan gözəl evimizin hal-hazırda mətbəxini təqdim edirəm sizlərə. Tavan asma tavanla ibarətdir. Bir daha qeyd edim ki, evdə gördüyünüz bütün əşyaların hamısı evdə qalacaq. Evin qiymətini videonun irəliyən dəqiqələrində deyəcəm. Bura isə birdən ikiyə qalxan pləkəndir. Betondan ibarətdir. Üzəri xüsusi taxtalarla işlənilibdir. İndi isə qalxaq evin ikinci mərtəbəsi ilə. Tanış edim sizləri. İkinci mərtəbənin dəhlizinə qalxmamışdan öncə evin burada balkonu yerləşir. Baxın, hörmətli izləyicilərimiz, belə geniş bir balkona malikdir evimiz. Hörmətli izləyicilərimiz, hal-hazırda evin ikinci mərtəbəsinin dəhlizinə daxil olduq. Otaqların qapıları ağ rəngdə, zövqlü, bahalı qapılardan istifadə olunubdur. Öncə yataq otaqlarından birini təqdim edirəm sizlərə. Bu evimizin yataq otaqlarından biridir. Belə geniş, gözəl təmir olunmuş, belə gözəl bir yataq otağı var. Burada isə, hörmətli izləyicilərimiz, ikinci mərtəbənin ikinci yataq otağı yerləşir. Bir də qeyd edim ki, evimiz 4 yataq otağından, 1 qonaq otağından, mətbəxdən İbarətdir, balkona çıxışı var və hər iki mərtəbədə sanuzəldən ibarətdir. Bura isə ikinci mərtəbəni sanuzəlidir. Bu gözəl evimizin ilkin qiyməti 225 min manatdır. Ancaq real müştərilərimizə qiymətdə indirim olunacaq. Bura isə ikinci mərtəbənin üçüncü yataq otağıdır. Buradan isə belə balaca bir balkonu var evimizin. Bu evlə əlaqə saxlamaq istəyənlər videonun aşağı sol üçüncündəki nömrə ilə əlaqə saxlaya bilərlər.